Özbəkistan hökuməti Azərbaycanın sığorta pensiya sistemində aparılan islahatları yüksək qiymətləndirir. Bu ölkənin qeyri-büdcə pensiya fondunun icraçı direktoru Dilşad Sultanovun sözlərinə görə Özbəkistan bu istiqamətdə Azərbaycanın təcrübəsini öyrənməkdə maraqlıdır. Son illər Azərbaycanda əmək və sosial müdafiə sahələrində aparılan islahatlar, idarəetmə mexanizmləri və əhaliyə xidmətlərin müasir, çevik və şəffaf şəkildə təqdim olması üçün yaradılan elektron xidmət Özbəkistanda da maraqla qarşılanıb. Bunu Azərbaycanda səfərdə olan Özbəkistanın qeyri-büdcə pensiya fondunun icraçı direktoru Dilşad Sultanov bildirdi. Onun sözlərinə görə ölkəsi Azərbaycanın uğurlu təcrübəsinin öyrənilməsinə, həmçinin iki dövlət arasında pensiya təminatı sahəsində qarşılıqlı əməkdaşlığa və geniş təcrübə mübadiləsinə xüsusi əhəmiyyət verir. Azərbaycana səfərimizin məqsədi pensiya sahəsində təcrübə mübadiləsidir. Burada pensiya təminatı sahəsində əlilliyin təyin edilməsi qaydası barədə fikir mübadiləsi aparmaq niyyətindəyik. Ölkəmizdə həyata keçirilən pensiya islahatlarını yüksək qiymətləndiririk. Yeri gəlmişkən, Özbəkistanın qeyri-büdcə pensiya fondunun icraçı direktorunun başçılıq etdiyi nümayəndə heyəti Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində oldu. Nazir müavini İdris İsayev pensiya sahəsində həyata keçirilən islahatlar barədə qonaqlara məlumat verdi. Diqqətə çatdırdı ki, bu il pensiya qanunvericiliyində yeni dəyişikliklər edilib. Artıq sistemdə baza hissə anlayışı ləğv edilib və bütövlükdə tam sığorta əsaslı sistem yaradılmaqla pensiya təminatı ilə toplanılan sığorta vəsaitləri əsasında balanslaşdırılmış uyğunluq təmin edilib. Digər tərəfdən, sığorta hissəsi vətəndaşlar üçün daim açıq saxlanılmaqla, onlara layiqli pensiya təminatına malik olmaları məqsədi ilə sığorta kapitallarını artıra bilmək üçün həmin pensiya kapitallarına əlavə vəsait artırmaq imkanları da yaradılıb. Tural Qurbanov